BMT'nin Beynəlxalq Ədalət Məhkəməsi kimi ciddi bir platformada qələbə qazanan Azərbaycan, Ermənistanın irəli sürdüyü ittihamların əsassız olduğunu sübuta yetirib. Xəbər veririk ki, bunu İsrailli hüquqşünas, beynəlxalq hüquq və beynəlxalq siyasət eksperti Mikhail Finkel bildirib. İstər beynəlxalq hüququn tələbi, istərsə də müasir dünyanın ümumi qaydaları nöqteyi nəzərindən Ermənistan, Azərbaycan, Türk və İslam lobiyasının hər cür nümunələrinə, bütövlükdə millətçiliyə, sovinizmə, antisemitizmə qarşı mübarizə aparmalıdır. Amma gerçəklikdə Ermənistanın quru sözlərindən və boş vədlərindən başqa heç bir iş görmədiyi aşkardır, deyən ekspert qeyd edib ki, bunun müqabilində Ermənistan mediası və sosial şəbəkələrində Azərbaycana qarşı nifrəti qızışdıran fikirlər baş alıb gedir. Həmçinin Türkiyəyə qarşı da ədalət nümunələrinə rast gəlmək olur. Son vaxtlar isə 2-ci Qarabağ müharibəsində Azərbaycanı dəstəkləmiş İsrailə qarşı nifrət və antisemitizm yayılır, deyə ekspert Finkel qeyd edib.